Onlarla insan var ki, könüllü olarak tam temennasız çalışır və ideal məzarlıq haradadır? İdeal insan var ya yoxdur, bu sual uzun illərdir insanları düşündürür. Amma Masazır qəsəbəsində ideal məzarlıq var. Bəli, qəsəbə sakinləri bu məzarlığı ideal məzarlıq adlandırırlar. Bəs maraqlıdır bu məzarlığın digər məzarlıqlardan fərqi nədədir? Masazır qəsəbəsindəki qəbristanlıq görənlərə təəccübləndirir. Bu məzarlıq öz təmizliyi, səliqə səhmanı ilə əksər məzarlıqlardan fərqlənir. Məzarlıqda hər il yeni gülçəklər, müxtəlif ağaclar əkilir. Masazır qəbristanlığı kəndin tarixi ilə eyni vaxtdadır. Bu tarix çox böyükdür. O dövrdə qəbristanlığın ümumi görünüşü, bütün gördüklərimiz belə olmayıb da, tamam başqa bir tərzdə olub, başqa cür olub. Bu məzarlığın tarixi barədə müxtəlif fikirlər səsləndirilir. Bəzi məlumatlara görə bu məzarlıq 13-cü əsrə salınıb. Məsələn, elə bu tarixi türbə 13-cü əsrə aiddir. Deyilənə görə Albanların da burada qəbri olub. Orada yazılan yazı onu göstərir ki, burada həmən dövrdə yaşayanlar olub. Hətta onların qəbirləri də orada olub. Məzarlıqda hər gün onlarla insan çalışır. Ən diqqət çəkən məqam isə odur ki, bu insanlar heç bir maddiyyat tələb etmədən könüllü prinsip əsasında çalışırlar. Hacı qardaşımız olub, Hacı Yaşar, xeyriyyəçi bir insan. Bu gördüyümüz gözəllikləri hamısını o yaradıb. Bu ancaq xeyriyyə işləridir bunlar. Bunu şəxsən özümüz edirik burada. Burada dindarlar var, ondan sonra bura baxan qardaşlar var. Vaxtaşırı bunların becərilməsinə, suvarılmasından məşğul olur. Yəni yayın istisində gündüz bu ağaclara su vermək olmur. Elə gün olur, gecə saat 4-də məsələn gəlirik, görürük ki, qardaşlar işləyir burada. Bağa baxarsan bağ olar, baxmazsan dağ olar deyiblər. Elə bu məzarlıq kimi vaxtında göstərilən diqqət və zəhmət gözəl bir mənzərənin yaranmasına səbəb olub. Məzarlıq sözünün özü insanda gözəl hisslər yaratmasa da. Mürvət Salikoğlu, Nurlan Əlməmmədov, Space.